4 iyun aqressiya qurbanı olan uşaqlar günüdür. Bu günün əsas məqsədi dünyanın fiziki zorakılığa, mənəvi, psixoloji və ruhi təsirə məruz qalan bütün uşaqların ağrılarını və əzablarını hiss etmək cəhdidir. Bu gün həm də Birləşmiş Millətlər Təşkilatının həmin uşaqların qorunması haqqında məsələdə öhdəliklərini təsdiq edir. Uşaqlar və onların gələcəyi mövzusuna toxunaraq, bu gün xatırlatmamaq mümkün deyil ki, hədiyyəsi olmayan uşaqlar var. Bunlar hərbi münaqişə zonalarında olanlardır. Dünyada lokal münaqişələr zamanı nə qədər uşağın öldüyünü nəzərə alan statistika demək olar ki, yoxdur. Uşaqlara qarşı törədilən ən çox görülən 6 hüquq pozuntusu, onların hərbi əməliyyatlara cəlb edilməsi və istifadəsi, qətillər, cinsi zorakılıq, oğurluq, məktəblərə və xəstəxanalara hücumlar, eyni zamanda uşaqlara humanitar yardımların təqdim edilməməsidir. Aqressiya qurbanı olan uşaqla necə davranmalıyıq? Səhiyyə televiziyasının bu sualını Baku City Hospitalın psixiatri Həlimə Qəmərlinskaya cavablandırıb. Daha çox travmatik krizislər aqressiya zamanı yaranır və bununla bağlı təbii ki, ilkin olaraq posttravmatik sindrom yaşana bilər. Və posttravmatik sindrom fərqli bir təzəhürlərlə biruzə verir. Bu təşvişlər ola bilər, yuxusuzluq, gərginlik, böyük qorxu hissi və digərləri. İlkin olaraq psixoloji yardım nədən ibarət olur? Birinci müşahidə, vəziyyət və onun fəsadları, qiymətləndirmə və müayinə. İkinci, mütləq şəkildə burada etibar kontakt yaratmaq lazımdır uşaqla və üç, emosional vəziyyətin stabilizasiyası. İlkin psixoloji yardım o hallarda göstərilir ki, zərər çəkənlər kontrolu itiriblər davranışa, emosional vəziyyətlərə, reaksiyalara və özləri dərk eləmir ki, bu nə qədər ciddi problemdir. Böyüklərdən fərqli olaraq uşaqlarda posttravmatik stres vəziyyəti daha fərqli qiymətləndirilir və burada müsahibə aparılır, valideynlər tərəfindən anket doldurulur, uşaqlar isə daha çox nağıl, art terapiya, yəni rəsm çəkməklərlə öz daxili olan narahatçılıqlarını biruzə verirlər. Bunlar nə üçün lazımdır? Problem ondadır ki, psixoloji kontakt uşaqla yaratmaq çox çətindir, xüsusilə hansısa təcəvvüz, aqressiyadan sonra. Burada ən əsas onlardan etibar qazanmaq lazımdır. Uşaq özünə qapana bilər, ağlaya bilər, qorxa bilər, ümumiyyətlə konta daxil olmurlar. Ona görə də burada daha çox nağıl, belə deyək, rəsm çəkmək daha məsləhət. Bu vasitələrdən sonra etibar və kontakt yaradılırsa, uşaqlarla söhbətlər aparılır, çalışılır onların stresə müqaviməti artırılsın, özünə güvən qayıtsın, stres reaksiyaları azalsın və emosional vəziyyəti stabilləşsin. Qəmərlinskaya istənilən növ aqressiya görmüş uşağın mütəxəssis nəzarətində olmağının vacibliyini vurğulayıb. Çünki bu cür hadisələr şuur altında dərin iz qoyur və balacanın gələcək həyatında ciddi travmatik situasiyalar yaratmaq imkanı var deyə psixiatr bildirib.